Əvvəlcə hər birinizə xoş gəltdik. Yəqin ki, bu deyənlərə fikir verdiniz. Bunların əksəriyyəti məna idiyyəti yoxdur. Çünki keçmişin hər birimizə müəyyən mənada bir idiyyəti yoxdur. Nə mənada? Çünki siz buradasınız, əgər mən hələ burada müəllim olaraq çalışdığım dövrə ərzinə deyə bilərəm ki, ilk başda bu müəllimli fəlsəfəsinə gələn dövr əhəmiylidir. Çünki əgər mən auditoriya qarşısında çıxış edirəmsə, ən azından sizə kimliyim haqqında informasiya verməliyəm. Ən azından bu tərəfdən baxdığımız zaman qarşıdakı spikerin kimliyini bilməyini sizə onun fikirlərinin mənbəmsə mənzə perspektivdən çox əhəmiyyətlidir. Burda etvodan başlamaq istərdim. Hər bir insanın həyatında yaşadığı dövrlər, yaşadığı təcrübə ə, və eyni zamanda bu kim meyarlar onun xarakterinə çox geniş təsir edir. Və bu aspektdən baxdığınız zaman mən burada birinci görüş etvo. Etvo nə olduğunu bilirsinizmi? Böyük məla yox. Bəlkə də Alman dilində söz var. O da sizə yaxın gəlmir böyük ehtimalla. Heç bu mənim 12 yaşımda özümü kimlik olaraq axtardığım, ata və anamın mənə verdiyi adlardan razı qalmadığım dövrdə axtardığım bir yeni kimliyidi. Və burada başlığı deyəcəm. E, elgün Təğizadə və ilkin başlığı belə gəlirdi. Və bu dövrdən etibarən məndə ətrafımda və bu kim prosesləri biraz tənqidli proses var idi. Tənqidli bir yanaşma var idi. Çünki qəbullanmırdım. İndi tənqidə gələcək daha sonra, amma Bugünkü çıxışımda zaten çox geniş məsələdir və xüsusilə də müəllim obrazının və müəllim olması olmanın təsirləri ilə sizə çıxış edəcəm çünki əksəriyyətiniz mənim bildiyim qədər tələbəsiz və ən azından burda müəllimlərimiz də olsa bir fərqli baxış aspektindən bu mövzuya toxunmaqda yer var. Aşağıda gördüyünüz 9515 sual verirəm sizə nə ola bilər? Təxmininiz nədir? Yəni nömrəli aspektdən nə ağzı gəlir? Əla, bu fikir yoxdur, gözəl. Bu mənim həyatda olduğum günlərin sayıydı, xanlar özünəblər. Mənim bu dünyada, yəni ana bətindəki 9 ay çıxmaq şərti ilə dünyada olduğum dövrdürdü. 9515 gün. Qabağında gördüyünüz də saniyələrdir. Bu hissə sizdə bir növ litgimin sonuna doğru daha da mənalı, daha da fəlsəfi olaraq idrak olunmuş. Baxın, sadəcə fikir olaraq yox, idrak olunmuş bir şəkildə aydın olacaq. Zəhmət olmasa növbəti slaydə keçək. Bu slaytta aydın məsələ. Evə tiyabr qoymuşam. Qalan 2 hərfinə mənim kriptoqrafik nümunəm olsun. Eee, onu da inşallah gələcəkdə açıqlayarıq. Növbəti slayda zəhmət olmasın. Burda robot deyisirlər nəyə görə önəmlidirəm? Bu çünki mən Əmməlli məhəlləsindən gəlirəm və Məəllim ailəsində hər gün bu proseslər təkrarlanır. Özünüz bilirsiniz. Məəllim e, qohumumuz dərsə gedir, dərsə deyir, də gəlir və illər boyu bu proses davam edir. Bunun ən yaxşı nümunəsini öz babamdan bilirəm. 50 il boyunca ə öz sahəsində həmin fənləri tədris edirdi. Yaxşı, hər il boyunca bir şey kəşf edibmi? Xeyr. Amma hər dəfə dərsinə hazırlaşaraq gedərdi. Və mənim bu sıxömətdə bu robot teacher-ı, yəni robot müəllim ideyasını bir az da inkişaf etdirməyimə səbəb oldu. Və burada gördünüz ilkin sistemi, köhnə təhsil sistemini yeniləyir. Baxın. Təhsil sistemimiz çox köhnədir. Azərbaycan və dünyanın əksəriyyəti Avropada çox azadlıq verir. Razıyam. Amma Burda sizin çıxış yollarınıza toxunacağam. Siz hansını qiymət etməsiz? O biraz irəlidə. O biraz irəlidə. Amma burda problem orasındadır ki, köhnə təhsil sisteminə yeni bax dediyimiz zaman bizim olan, yəni bu universitetə görə gəlmisiniz. Hər hansı bir uğur, hər hansı bir skill, hər hansı bir bacarıq, hər hansı bir istedad qazanıb gələcəkdə cəmiyyətdə və ən azından hər hansı bir yerdə özünü xüsusi bir mövqe tutmaq. Adaddır. Nigar xanım, Nigar xanım gələcəkdə hər hansı bir yerdə adı ilə çağıla biləcək, cəmiyyətdə səsliyyəyə bilən insan olmaq istəyir, düzdürmü? Əgər normallaşdırılmış kütləvi psixologiyanı sürüb salıqiyasını tərkib hissəsi kimi gedirsə, onda hamı nigardır. Düzdürmü? Nigar xanım hər hansı bir yerdə prezident olsaydı, sərsə bu qurumda direktor olsaydı, böyük ehtimalla sizni andıza hamı bilərdi, böyük ehtimalla. Yaxısa əksəriyyət bilərdi. Amma yanlış olmasın. Siz hal-hazırda cəmiyyətin kütlə təbəqəsinəsiniz. Və özünüzə sual verirsiniz ki, OK, mən bu universitetdə niyə varam? Nə öyrənəcəm? Və bu sistem, dövrü sistem bizə nə verəcək? İkinci başlığa baxın. Tələbəlik təcrübəsinin müəllim nəticələri. Mən Bakı Dövlət Universitetində 1-ci kursda oxuyarkən Universiteti tərk etmək səviyyəsinə qədər gəlmişdim. Sual verin niyə? Çünki mənim gözlədiyim universitet sistemi bu değildi. Yəni Gedman dövlətinin ə, rəhbərinə sual verdiyimiz zaman mənə nö, 564 bal toplayan uşaq bu nə idi bilmirəm, dedisə, mən o auturdum, bir şey gözləyə bilmirdim. Müəllimlər hər dəfə sistemi təkrarladır və yeni bir şey yox idi. Yəni bu sistem belə davam edir. Mən özüm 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 də zətn dedim ki, uşaqlıqdan bəri tənqidi fikirləri hər zaman irəli sürürəm və universitet tərk etmək səviyyəsinə gələndə sabah qrupları ortalığa çıxdı və mən Burda bu universitetdə qaldım. Və öz fəlsəfəm daha da inkişaf etdirərək də sabah qrupuna fərqli bir büğət gördüm. Burda gördüyünüz 3 ay bərabərdir 3 saat sistemi ironik bir şəkildədir. 3 ay oxuyursunuz, 3 saatda qiymətləndirilirsiniz. Ədalətə baxın. Bu ədalətsizdir. Bunun cavab yolu nədir? Əvvəldən hazır olmaq. Məsələn, semestr ərzində bütün fənləri oxuyaraqdan siz 3 saatlıq imtahanı tamamilə baypas, yəni yan keçmiş olursunuz. Amma semes baxın, Azərbaycan fəlsəfəsində çox gözəl bir şey var. Son gündə, son saniyədə başa düş təcazlaşmağa düzdür mə? Hamımız beləsək zəhmətiniz. Amma sual yaranır. Nə qədər üzünüzə baxıb o son gün hazırlaşan zəyif insanı xatırlayıb deyirsiz ki, okey, bizim müəllimlər bizdən nə gözləyir? Baxın mə bu fikirləri hər zaman auditoriyamda deyirəm. Bütün tələbələmə deyirəm. Hətta biri də burdadır elə kamran. O da təsdiqləyir. Hər zaman fərqli bir şey gözləyirəm tələbələrdən. Dərsə girərkən işlətdiyim üç dənədən fərqli bir fikir. Bəzən o fikir yanlış olsa belə konflikt yaratmağa çalışıram. Çünki konstruktiv nəticəyə aparmaq istəyirəm. Növbəti söz zəhmət olmasa Baxın, burada isə dedik üçün beş ən yaxşı mövzu. Mövzulara baxın və fikrinizi deyin. Yaxşıdır, yaxşı deyil. Baxın, oxuyum bir sadə. Yaxşıdır? Narazı olan var? Möhtəşəm mövzulardır, düzdürmü? Pis olduğunu iddia edən var? Xeyr. Çox gözəl. İndi kamera mənə göstərir. Mən auditoriyanı səsiyam hal hazırdır. Baxın, bu beş mövzu Süni İntellekt tərəfindən yazılmış mövzulardır. Beş mövzunun beşidir. 5 beş mövzu. Beşi də suni tələbə sad yuxarıdakı sualı vermişəm. Üstəgəl Azərbaycan dilində sual vermişəm. Cüzdə cavabları türkçe türkçəsində yazdı, amma beş cavabı yazdı mənə. Çünki beş yazmışdım. Və indi özünüzə sual verin. Sizə bu dəqiqə 5 mövzu dediksim mövzu deyim desəm neçəsini deyə bilərsiz? Təbii ki 3-ü, 4-ü və hətta çox ideal şəkildə 10-15 deyək. İşdə i̇şte burada bizim bir sualımız yaranır ki, yaxşı robot müəllim bular necə tənzimləyəcək. Mən robot müəllimi ironik şəkildə vurğuladığıma görə, bir ironiya, bir tənqid olaraq vurğuladığıma görə, siz tələbələrimin də robot olmasını istəmirəm. Onlar hər zaman yaradıcı fikirlərlə mənə gəlməlidirlər. Növbət istifahə zəhmət olmasa. Baxın, bu tənqid sözünün Azərbaycan dili leksik lüğətində olan açıqlamasıdır. Hamınız bilirsiniz, tənqid nə deməkdir? Olan bir şeydə səhfləri görmək, onları tənqid etmək və yaxud da ki, onu daha yaxşı irəli sürmək. Yaxşı, biz tələbələr nə qədər tənqid etdik? Nə qədər yaxşısını istədik və nə qədər irəli getmək istədik. Mən şəxsən özümün və özüm kimi insanların azlıq olduğunu düşünürəm. Əgər cəmiyyətdə tənqidçi insanların sayı çoxalarsa, ki, vaxtı ikən 1880-lərdə bizim Axundovlarımız, bizim bir çox dahiilərimiz tənqid etdilər, xürafaatı tənqid etdilər, düzdürmü? Nə baş verdi? Azərbaycan çılıq ideyası Yavaş-yavaş bir növ maddəni mübarizədən yavaş-yavaş siyasi mübarizəyə, ondan sonra isə iqtisadi mübarizəyə çevrildi. Baxın, bu baza rolunu oynayan key pointlərdir, yəni əsas sözlərdən birisidir. Zəhmət olmasa növbəti sayda keçək. Mən vaxtın azlığı nəzərəxdan sürətli getməyə istəyirəm. Baxın, burada isə Kaizen fəlsəfəsi düşür. Kaizen fəlsəfəsi nədir? Aydın məsələ, görürsüz, Kai və Zendir. Kaynadı. Kameran? <laughs> Zen nədir? Gözəl. Deməli, yaxşıya doğru dəyişməyə səfət gedir, düzdürmü? Yaxşı, siz nə qədər yaxşıya doğru dəyişməyi həyatınıza tətbiq etdiniz? Bu gün siz hər səhər qalxarkən, bura gələrkən, okey, ağzınıza fikir var idi, düzdür? Mhm. Bunu eləyəcəm. Məsələn, bizim gözəl spikerlərimizdən biri burada eləşir, məsələsi. Natiqli ilə seçilirdi. Yadımdadır bizim yarışlarda iştirak edən. Məsələn, sual yaranır. Məsələn, siz səm bir az bərcin nitlə gəlirdiniz, düzdürmü? Amma məsələn Amma yenə də çox az bəzi şeyləri əzbərləməkdə, şeyləri əzbərləmədən olmur axı. Yəni qısacası, amma xanım fəndiyi məsələn sonra sual verdi ki, yeri ki məsələn biz sizdən istəyirik ki, yaradıcı bir nümunə çıxış edəsiz və o ə, məqamda öz natiqliyi ilə, səs tonu ilə bizi valeh elədi. Amma yenə də o yaradıcılığı biz görmədik. Burda isə məhz kaizen fəlsəfəsini həyatımıza tətbiq etmək gəlir. Nədir? Siz hər sərg qalxırıq. Görürük ki bir problemimiz var. Məsələn, atıram. Sağ tərəfdə gördünüz 5 why metodu, yəni 5 niyə metodunu tətbiq edə bilərsiz. Nədir niyələr? 1-ci olaraq, məsələn, hər səhər qalxıb telefonda red light var, qırmızı işıqdır. Niyə? Çox işə iş səbəbi nədir? İşə gəlişikdir. Daha sonra nədir? Wake up late, gec qalxmaq və sərvul axır. Və beş səbəb gəlir və root cause, yəni kök nəticəyə gəlib çıxır. Baxın, bu məsələ Kaizen-dən başlayaraqdan daha yaxşısını axtarmaq üçün insanın getdik yollardan birisidir. Onun orta hissəsində sizsiz SWOT analizi görürsüz. Çox məşhurdur. Heç demək mehdiyəsi yoxdur. Nədir? Strength, weakness, opportunity and threats. Yəni güclüklər, zəifliklər, fürsətlər və təhlükələr, threats-lər. Yəni bu aspektdən baxın. Bu metodları sadə və sadə xırda bir araşdırma ilə siz tapa bilərsiniz. İndi növbəti sayda keçək, daha da aydınlaşdıraq. Baxın, burada mən özüm özümü ə, axtararkən tapdığım gözəl bir məqaləni sizə tövsiyə edəcəm. Və bu məqalədə olan bəzi fikirləri diqqətinizə çatdırmaq istərdim. Birinci olaraq Harari dünyanın məşhur yazarlarından birisidir. Yəni bir dəqiqəyə bir səhifə yazılsın desəsəz, kitabda çıxsın desəsəz, o şəxsə müraciət edərdim. Yəni təəssüf ki, bir çoxlarımız onun səviyyəsinə deyil, yanına yaxınlaşa bilmirik. Çox gözəl və dahi bir insandır. 1 paslıqda gördünüz gələcək proqram proqramlaşdıracaqdır. 2018-ci il yanvar ayının 13-də xarici har gözəl bir məqalə ilə çıxış edir. Nədir məqalənin özəti? Deyir ki, 2050-ci ildə uşaqlarımıza nə öyrətməliyik? Yəni sizlər 20 yaşındasınız, 18 yaşındasınız, təxmini bir 5 ilə 10 ilə tam 2030-lara doğru sizin bir növ uşaqların dünyaya gələbilər və yoxsa ki, siz həmin uşaqları hazırlamalsınız və uşaqlarınız 20 yaşlı olanda artıq 2050 olacaq. Elə sizə də aittir. İndi nə öyrənməlisiz ki, siz 2050-ci ilə hazır olacasınız. Lap 2050-ni keçdim. 2030-a necə hazır olacaqsınız? 2025-ə necə hazır olacaqsınız? İşdə i̇şte bu suallarınızca bu bir çox araşdırmalar, tədqiqatlığa görə elə burda var. İkinci başlıqda gördüyünüz bilik keçmişdə bilik dəyərlidir. Baxın, bu başlığı çıxardım. Mən robot teacher başlığını burada bir də var. Yəni robot müəllim başlığı bir də burada səsləndirmək istəyirəm. Keçmiş dövrlərdə informasiya o qədər dəyərli idi ki, bizim müəllimə ehtiyacımız var idi. Bir müəllim dururdu, o informasiyanı öyrənirdi və hamımıza ötürürdü. Baxın, bu dövrdə bizim həqiqətən də müəllim obrazına, yəni bir nəfər durur və danışır. Yəni o insana ehtiyacımız var idi. Məsələn mən burda niyə varam? Çünki danışacağam var. Çünki sizə deyəcəklərim var. Çünki sizdə bir şeyi, nə isə bir ə, fərqindəlik yaratmaq niyyəti ilə burdayam. Təbii ki, sonra net kimi YouTube-da görəcəm, a, nə gözəldir YouTube. Amma mənim üçün bir şey ifadə etmir. Çünki mənim mənə vacib olan şeylər məs bu fəlsəfəni xırdalaraq belə zəiflətsəm, mən babamın niyə 50 il boyuca məlumat etdiyini anlaya bilmirdim. Amma belə bir məqam gəldi. Ə e, babam bir balaca ağac əkmişdi. O ağac balaca vaxtdan bəri hər dəfə kəndə gedəndə görürdüm və bir müddətdən sonra həmin ağacın bar verdiyini görəndə bu bir günlük, beş günlük bir şey deyil. Siznəksərətiniz qısa müddətli periodlarda işləyirsiniz. Həvəslə işləyirsiniz, amma peşəkarlıq daha məyəb şeydir. Və o növdən sonra o ağacın meyvə verdiyini görəndə bilirsiniz, mən həqiqətən də idrak etdim. Anladım yox. İdrak etdim. Çünki idrak etmək də hərəkət etmək bu işin fəlsəfəsində var. Daha sonra keçəcək ən yaxşı daha çox informasiya çünki qısa söz deyəsəm vaxtımız da azdır. Eee çox informasiya var. Bu informasiyanın içərisindən yavaş-yavaş ayırmaq və özümüzə lazım olanları seçmək lazımdır. Qısacası bunun açıqlaması budur. Növbəti hissədə olan tək bildiyimiz hər şeyin də yeni məhsullar deyil, özümüzü yenitmək, buna da toxunaq. Çünki insanlar o qədər tez dəyişir ki, özümüz özümüzü, daha doğrusu sistem o qədər dəyişir ki, biz özümüz özümüzü yenidən yaratmaq məcburiyyətindəyik. Bu bizim əsasımız və sistemimizdir. Eee daha sonra tək bildiyimiz hər şey dəyişəcəkdir bu da çox açıq bir nəticədir. Çünki o qədər dünya dəyişir ki, siz 5 il və 10 ildən sonra təcrübə etmək üçün nələrə ehtiyacınız olduğunu baxmalısınız. Sonra da isə buna toxunacağıq. Növbəti slaytda məlumat olmasa. Baxın, burada ə, çox key pointlər var. Paral deyir ki, Gələcəyə doğru olmaq üçün biz tələbələr hansı bacarıqlar mə? Təngil düşüncə, ünsiyyət, əməkdaşlıq, yaradıcılıq ən çox vurğulananlar içərisindədir. Yəni mənim indən nə qədər toxunduğum hissələri demək, deməli, xararıda məsən mən universitetə bitirən dövrdə, çünki mən bunu birinci kursda ə, yaşamışam, o dövrdə bulara da toxunubdu. Mən daha böyük şəxsiyyətim demirəm. E, Sadəsə bir növ xarardan xəbərim yox idi. Növbəti silah zəhmət olmasa. Baxın, omniscience omni, omni, dediyimiz bir sahə var. Düşünürəm ki, Hüseyn bə bu, bu, bu mövzuda ediyin nitqində yetərincə toxunubdu. Omniscience hər şeyi bilmək dəyə bir ıı, termindir. Və burada çox maraqlı bir anlayış gəlir. If you know the what what is omniscience practically you means that you are not, ıı, you are your omniscience. Yəni əgər siz omniscience mənasını bilirsə, deməli siz omniscience-siz. Bizdə Azərbaycanda hər şey usta var ya, hər şey mövzusu haqqında bilənlər. Açdı işte, bax uşdulara omniscience deyirik. Yəni bu bizim problemimizdir. Bir mövzu baxın, hər şeyi bilin. Amma hər şeydə ust ola bilməzsiniz. Müəyyən sahələrdə insan usta ola bilər. Albert Einstein yəni öz, bilədim, coğrafi lokasiyasını təyin edə bilmirdi. Evini tapa bilmirdi. Yəni bu kimi problemlər və bu kimi mənalı məsələlər var. Sağ tərəfdəki isə aydın məsələ, iki güvərsin bir-birinə sual verir. Bu da ironikə üçün düzəldilmişdi. Növbəti slayda zəhmət olmasa. İndi sizdən bir şey xahiş edəcəm. Bir xəyal qurmağınızı rica edəcəm sizdən. Buyurun. Gördünüzmü? Gördünüzmü? Aldısan? Yoxsa xəyalı yoxsa problem var. OK, xəyalımızı qurduqsa növbəti slayda keçə bilərik. Xəyalınızı qurmanız 5 saniyənizi apardı. Sol tərəfdə gördünüzsə, həmin saniyələrin illərlə izahıdır. Həmin 3 saniyənə çıxın, yerdə qalan, əgər 5 illikdirsə, 10 illikdirsə, bu sizin xəyalınızı gerçəkləşdirmək üçün gedəcəyiniz yoldur. Və indi isə son slayda zəhmət olmasa keçək. Və burda isə mən 18 dəqiqə vaxt var hələ, yəqin ki. Ona görə mən vaxtı tamam başa çatdıracağıq, 1080 saniyə tamam olana qədər. Mən sizin həyatınızdan 1080 saniyəni mənə ayırdığınıza görə sizə əvvəlcə təşəkkür edirəm. Animetikin bitirməmişəm hələ, gözləyin. Ə, mən 80 saniyə ayırdığınıza görə təşəkkür edirəm. Və sizə təkrarən əvvəldəki bir hissəni xatırlatmaq istəyirəm ki, bəzən saniyələr çox hesablanması çətin olur və bu saniyələrin hesablanması bizi çox çətinə salır. Yəni düzdür, hesablamaq biraz mənasızlaşır, da sərtdirmi? Hər attığımız gəndi, çaxtdığımız gəndi hesablayacaqdı deyildi ki, düzdürmü? Amma bunu çevrək güllərə hər gün özümüzə hesabat verdiyimiz bir gündəliyə çevirək. Və bu istiqamətdə biz həqiqətən də həyatımızda nə edə bilərik. Mən belə ümumiyyətlə e, motivation speakerləri yanlış olmasın, heç vaxt bəyənməmişəm. Yəni çıxıqlar you can do it, you can do it, sən bazararsan, sən bazararsan, yaxşı da anladım. Tamam. Bunu nə etmək lazımdır? Baxın o gördünüz 3 saniyə var idi. Əgər o 3 saniyəyə inanırsınızsa, o zaman siz həqiqətən də motivation speaker-siniz. Səhərdən axşama qədər xəbər. Çünki mən müəlliməm, mən təqiqatçıyəm. Mən bir məqaləni yazmaq üçün saatlarla, güllərlə vaxtımı getdiyini bilirəm və ordakı cümlələrin hər birisinin fərqli məmələrdən gəldiyini bilirəm. Və siz 3 saniyəyə xəyal qurursuz. Okei, nə gözəldir. TikTok kimi də sərtdən aşmama sağ, sol, sağ, sol. Nəticə itibə nə baş verir? Heç bir şey özümüzü aldadırıq. Və sonda geri qaydaq zəhmət olmasa bir slayt və sonda gördüyümüz bu nəticələri çatırıq. İşdə i̇şte burda biz həvəslə peşkarlığı aydınlaşdırmağa çalışırıq. Yəni mən təkrar edən net kimi əvvəlindəki robot Müəllim hissəsinə dönmək istərdim ki, mən heç vaxt robot olmamışam. Və mühazirələrə daxil olanda belə ki, hamı da təhsildirlər, ilk dərslərdə tələbələrdən birisinə ə, telefonuna açdırıram və həmin tələbəyə deyirəm ki, ora yaz yaz ki I am not robot. Ən azından da səsləndirmə pisti də özünüz bilirsiniz Google Translate-dan, ona görə belə bir məsələ və orada da təkrarlayır. I am not robot, I am not robot. Çünki mühazirəni mən Google Translate-a salıb hər hansı bir səslə tərcüməçi atsam O sizə bunu rahatlıqla deyə bilər. Yaxşı, mənim funksiyam nədir? İşdə i̇şte burda mənim funksiyam gəlir. Bunu isə siz mənim dərsimə gələndə görə biləcəksiniz. Burda isə təəssüf ki 18 dəqiqəmiz bitdi. Təkrardan sonuncu slayda qayıdaq. Mümkünsə və təkrardan 1080 saniyənizi ə, aldığıma görə ə, sizə və eyni zamanda mənim dinləyinizə görə sizə təşəkkür edirəm. Ümid edirəm ki, sizə hər hansı bir xırdada olsa faydam dəyidi və sizin xırdada olsa nə isə fərqə varmınıza kömək etmiş oldum. Diqqətinizə görə təşəkkürlər.